Ərişka, sənin təbrik edirik. Ərişka, səni ad gününə ürəkdən təbrik edirəm. Ərişka, ad gününü təbrik edirəm. Ərişka, arzu edirəm, bütün dərslərindən 5 qiymət alasın. Ad günün mübarək olsun, Əli. Sən də mənə çoxlu günlər keçirmişi, valideynlərini sevindirəsən, can sağlığı sənə arzulayıram. Ad günün mübarək olsun, Əli. Sənə uzun ömür, sağlam həyat arzulayıram, valideynlərini sevindirəsən. Mənim əziz dostum, mən sənə ad günün münasibəti ilə təbrik edirəm. 100 yaşasan. Arzu edirəm ki, bütün dərslərin 5 olsun. Mən sənə təbrik edirəm. Sənə öpücüklər göndərəm. Ali, bəs maşın mübarək. Dəstərin hamısı 5 olsun, atanı sevindirəsən.